Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Bakıda bir gecədə iki nəfər bıçaqlanıb. Belə ki, qadın həyat yoldaşını bıçaqlayıb. Özü də ad günü mərasimindən sonra. Təfərrüatlar süjetdir. Nizami rayonu Keşlə qəsəbəsi, Mirzə Sabir küçəsi 9 ünvanında yaşayan 56 yaşlı Əli Səfərov ailə münaqişəsi zəminində ad günü mərasimindən sonra həyat yoldaşı tərəfindən ayağından bıçaqlanıb. Yaralı təcil yardım briqadası tərəfindən Bakıdakı 3 saylı şəhər xəstəxanasına çatdırılıb. Yaralıya lazımi tibbi yardım göstərildikdən sonra palataya yerləşdirilib. Hadisə ilə əlaqədar Nizami rayon polis idarəsindən məlumat verilib. Cinayəti törədən qadın polisə dəvət edilərək ifadəsi alınıb. Faktla bağlı araşdırma aparılır. Qaradağ rayonunun Buta qəsəbəsində isə 26 yaşlı Nüsrət Nəsirov bıçaqlanıb. O tanışı ilə mübahisə edərkən bıçaq xəsarəti alıb. Yaralı təcili yardım avtomobili ilə bir saylı kliniki tibbi mərkəzə çatdırılıb. Əməliyyatdan sonra o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Cinayəti törədən şəxs polis tərəfindən saxlanılıb. Hadisənin səbəbləri araşdırılır. Sabunçu rayonunda yeni salınan yaşayış kompleksində ictimai nəqliyyatın olmaması burada yaşayan sakinlərin narazılığına səbəb olub. Dediklərinə görə mənzil başına çatmaq üçün ya xeyli yolu piyada getməli olurlar, ya da xərcə düşüb taksi çağırırlar. Məsələni əməkdaşlarımız araşdırıb, izləyək. Yaşadığımız yerdən trasa, tras deyəndə, yəni mərkəz yola gedincə bir 2 kilometrə yaxın yoldur, 2 kilometrə. Bu yolu gedib gəlmək, hamısı əksəriyyəti ayaqdan şikəstdir. Bura gedib gəlməkləri problemdir. Eldar Quliyev kimi yüzdən çox bina sakini yaşadıqları ünvana yaxın ərazidə ictimai nəqliyyatın olmamasından giləylənir. Dediklərinə görə bir ildən çoxdur ki, avtobusla təmin olunmurlar. Nəticədə onlar hər gün mərkəzi yola çıxmaq üçün kilometrlərlə yolu qət etməli olurlar. Taksi çağıranda isə ayrı bir problemlə qarşılaşırlar. Ünvan olmadığına görə marşrut da ayıra bilmirlər. Buradan elə bir ki, yola çıxmaq üçün 185-in astanovkasına, haradasa 1 kilometrdən çoxdur. Məsələn, bunun cavan ailələr var, 2 uşaqlısı, 3 uşaqlısı var. Buradan elə bir ki, Araz marketə bizə magistralda da, magistral avtobuslar oradan keçir. Bir siftafor saylar, 2 manat aparır taksilər. Ümumiyyətlə, ünvan yoxdur burada. Nə ünvanı gedir, bilinmir. Gah İslam Rızayev yazılır, gah mənə bilmən ünvanı yazılır. Taksi çağırırsan, o tərəfi tanımırıq, gələ bilmirik. Ancaq navigatorla gəlir, o da ki, heç düzgün göstərmir. Biz əsasən avtobus olsun ki, nəqliyyat olsun ki, cəmaat öz işinə getsin də. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinə müraciət etdik. Şifahi olaraq bildirildi ki, qeyd edilən ərazi mütəxəssislər tərəfindən təhlil edilib və ərazinin marşrutla əlaqələndirilməsi nəzərdə tutulub. Bununla bağlı zəruri tədbirlər görülür. Ünvan məsələsinə gəlincə Maşdağa qəsəbə nümayəndəliyindən bildirildi ki, küçə Leyla Bədirbəyli adlanır. Amma dəqiq ünvan binaların təhvil təslim prosesi başa çatandan sonra veriləcək. Elmira Seyfəddin qızı Qadir Əliyev, İTV Xəbər. Siyəzən rayonunun Sədan kəndində torpaq sürüşməsi baş verib. İki nəfər kənd sakininin evi qəzalı vəziyyətə düşüb. Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin əməkdaşları kənd sakinləri üçün müvəqqəti yaşayış məqsədi ilə 2 ədəd çadır quraraq vətəndaşlara təhvil verib. Tovuzda 71 yaşlı qadın döyülərək ağır xəsarətlər alıb. O xəstəxanaya yerləşdirilsə də həyatını xilas etmək mümkün olmayıb. Tovuz rayon prokurorluğundan verilən məlumata görə, ilkin araşdırma zamanı məlum olub ki, qadının evindəki kirayənişinlə aralarında mübahisə yaranıb. Onun ev sahibinə zərbə indirərək pləkandan yıxması, daha sonra isə taxta materialdan olan əşyanın vurması kimi əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanılıb. Kirayədə yaşayan cütlük şübhəli şəxs qismində tutularaq tutulub və istintaq davam edir. Ondan əvvəl qonşulara şikayətlənirmiş ki, belə-belə də üzüyümü götürüb, pulumu götürdülər, pensiya kartını dedilər ki, kartda pul yoxdur, aparıb da ki, gedək birlikdə pensiyanı alaq.
kartı salıbdır. Kart əvvəl çıxır, sonra pul çıxır axı. Kartı çıxardıb, yonlarını bu yüzə çörüb, yəqin ki, devdə pul yoxdur. Pensiyaların artımına gətirə biləcək addım. Söhbət bu yaxınlarda sosial sığorta haqqında qanuna edilən dəyişiklikdən gedir. Yenilik nədən ibarətdir və bu əhalinin sosial vəziyyətinə necə təsir edəcək? Vətəndaşlarda bir sıra suallar doğuran məsələni əməkdaşlarımız araşdırıb. Pensiyalar daim əhalinin maraq dairəsində olan məsələdir. Elə yeri gəlmişkən hazırda pensiyaların ödəniş vaxtıdır. Bəs sosial sığorta haqqında qanuna dəyişikliklə pensiyalananlara hansı yeniliklər gözləyir? Pensiyalarda artım gözlənilirmi? Bəli, əslində məqsəd də budur. Yeniliklər nəticəsində Dövlət Sosial Müdafiə Fondunun sərbəst vəsaitləri investisiyaya yönləndiriləcək. Yəni, fondun gəlirləri xərclərindən çox olarsa, əldə qalan sərbəst kapital əlavə gəlir mənbəyinə çevriləcək. Bu isə həm pensiyaların, həm də vətəndaşların pensiya kapitalının artımına şərait yaradar. Bu əməliyyatların ümumiyyətlə həm qanuna uyğunluğuna, həm şəffaflığına, həm gəlirliliyinə, maliyyə və əməliyyat risklərinə nəzarət etmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sədirliyi ilə investisiya şurası formalaşdırılır. Hansı istiqamətlərə investisiya yönəldiləcək, hansı hədəflər müəyyənləşdiriləcək, maliyyə riskləri nədən ibarətdir, əməliyyat riskləri nədən ibarətdir. Bu istiqamətdə investisiya şurası hər il bir dəfə investisiya sənədini təsdiqləyəcək. Lakin yeniliklərdən əlavə dövlət fonduna təkliflər də var. Burada əhalinin istəyini nəzərə alaraq pensiya kapitalının fərqli istiqamətlərdə istifadəsi nəzərdə tutulur. Vətəndaş müalicə, səhiyyə xidməti almaq istəyir, yəni müalicə olmaq istəyir və ya əməliyyat olunacaq və ya kommunal xidmətin ödənilməsi ilə bağlı problemi var. Eyni zamanda müəyyən kredit öhdəlikləri var, onun yerinə yetirilməsində problemlər var. Bu halda pensiya kapitalının bir hissəsinin bu istiqamətlərə yönəldilməsi məqsəd uyğun olardı. Bunun əlavə, orta pensiya məbləğinin müəyyənləşməsi də təklif olunur. Əgər minimum pensiya kapitalı 40.000 manatsa, ona uyğun olaraq orta pensiya kapitalının 70.000 manat müəyyənləşdirilməsi mümkündür. Və 70.000 manat daha çox vəsait yığmış vətəndaşlar 70.000 manatdan artıq yığdığı vəsaiti 65 yaşından əvvəl istifadə etmək hüququna malik ola bilərlər. Sözü gedən təkliflər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunub və Nazirlik tərəfindən onlara baxılır. O ki, qaldı əvvəldə dediyimiz məsələyə. Yaxın gələcəkdə Sosial Müdafiə Fondunun sərbəst vəsaitlərinin investisiyaya yönləndirilməsi praktiki tətbiq olunacaq. Bu isə perspektivdə müəyyən artımlar deməkdir. Nə deyək? Sağlıq olsun. Fidan Şakirqızı, Ceyhun Hüseynli, İlqar Abdullayev, Ramil Əzizov, İTV Xəbər. Bakıda yerləşən 17 xəstəxanada stasionar fəaliyyət dayandırılıb və çarpayı fondu ləğv edilib. Həmin müəssisələrdə yalnız ambulator poliklinik xidmət saxlanılıb. Bakı Baş Səhiyyə Mərkəzindən verilən məlumata görə, sözgedən xəstəxanalara müraciət edən xəstələr digər tibb müəssisələrinə yönləndiriləcək. Stasionar çarpayların optimallaşdırılması aparılıb. Amma mərkəzdən başqa ilkin səhiyyə xidmətində çalışan müəssisələrimizdə həm kadrlara ehtiyac çoxdur, həm maddi-texniki baza gücləndirilməlidir ki, həmin mərkəzlərin yükü azalsın və xəstələrin ambulator şəraitdə vaxtında aldığı müalicə ağırlaşmanın qarşısını alsın. Həmin mərkəzlərə olan müraciət yükü azalmış olacaq. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydan Şıxəliyeva İTV Xəbərin 15 buraxılışından davam etdirir. Aydan, hər vaxtınız xeyir olsun. Salam Murad. Buyurun, söz sizdədir. Çox sağ olun.